Aldadıldığını iddia edən bir qrup şəxs prezident administrasiyası önündə etiraz aksiyası keçirib. Belə ki, etirazçılar bildirir ki, Renaissance Holding şirkəti adından istifadə edən, özünü şirkətin direktoru adlandıran Məcid Məcidov başda olmaqla bir qrup şəxs işə düzəltmə adı altında onlardan müxtəlif məbləğlərdə pullar alıb. Amma bir müddət sonra müəyyən olunmuş tarixdə işə başlamaq üçün şirkətin ofisinə gələn vətəndaşlar ofisin boş olduğunu və şirkətin oradan köçdüyünün şahidi olublar. Aldadılan şəxslər şirkətin dələduzluq hərəkətlərinə hüquqi qiymət verilməsini və bu işdə ölkə başçısının onlara kömək etməsini xahiş edirlər. İşə düzəltmə elə bir cəmadı ki, işə cəldəcək, maaşın yarısını alıb, sonra nə iş var, nə güc var, nə özləri var, heç nə yoxdur. Bu işə düzəltmələrin müqaviləsidir. Aha. Şirkətlə müqavilə bağlamısınız? Bəli, bəli. Bu çəkdə polis, özü də polis düzəldən agent. Polis formasında. Polis formasında, hə. Aha, əlbizdə sənədlər də var, çox gözəl. Bəli, 4 sağ olsunlar, gəldi. Dövlət rəhbərinin aparatında da qəbul elədilər, sağ olsun, yaxşı qəbul elədilər. Dərdimizlə, problemimizlə məşğul olmağa söz verdilər. Hal-hazırda deyilənə görə o dələduzlardan 2 nəfər rəhbərlər saxlanılıb. Ümumiyyətlə, probleminiz nədir, danışa bilərsiniz? Bizdə işə düzəltmə agentliyi var, Nizami Nəfəsindən çıxanda, Xarici İşlər Nazirliyindən üzbəyüz. O agentlikdə rəsmi çağırıblar, internetdən nömrə götürmüşük, biz işə düzəldilər. Rönesans Türk Holdingidir, tikinti şirkətidir, dünyanın bir çox dövlətində fəaliyyət göstərir. Biz də ona inanmışıq, möhürlərin, verilən müqavilələrin əsasında bizi işə götürürlər. Kimi dayə gedirdi, kimi sürücü gedirdi, kimi mühafizəçi gedirdi. Biz də ona inanmışıq ki, bəs bunun möhrü varsa, böyünü varsa, demək, rəsmi işə düzəltmə agentliyidir. Rəsmi bu şirkətdə göndərib başqa şirkətə gəyib, müqavilə bağlanmışıq və nəticədə bizə müqavilə kağızları verilib ki, 25-i işə çıxırsınız. 25-i də gəlmişik, həmin şəxslər ofisi tərk edib qaçıblar. Biz də müraciət eləmişik Yasamal rayon polis idarəsinə, 27-ci bölməsinə, Yasamalın və iş biraz tormuzdaydı, belə deyəndə, pisçi çıxmasın, nəsə uzanırdı. Gəldi, sağ olsun. Bu administrasiya müraciət elədik, burada da sözümüzə işitdilər, sağ olsunlar. Oradan da nümayəndə gəldi, Upravleniyadan. Məlumat verdilər ki, hal-hazırda 2 nəfər saxlanılıb. İndi hal-hazırda gedirik biz də Yasamal rayon polis idarəsinə görə kim saxlanılıb, nədir? Görə dediyimiz adamlar, Elvin adında şəxsdir, Məcid adında şəxsdir. Əsas baş dələduzlar bunlardır. Onunla əlaqədar indi məlumat danışıq gən olacaq. İndi də qeyd edeyim ki, hətta neçə yüzlərlən adamdır burada, şəxs vətəndaş alınanlıq. Minimum 350 manatdan pul alıblar. Əməkin 50%-ni bəri başdan tələb edirdilər. Kimdənsə 400 manat, kimdənsə 500 manat. 800, 1500 manat. 1200 manat da alıblar bu başdan. 1000 manat da alıblar. Hamısından alıblar. Bilirsiniz, mən uzaq bölgədən gəlmişim. 50%-ni də bu maaşın 50%-ni başdan alıblar. Telefon vasitəsilə zəng edib çağırırsınız, işə qəbul olunur. Xahiş edir, ofisə yaxınlaşın. Bu sözlərlə belə bilirsiniz. Demək olar ki, o biraz da pis çıxmaz, bunlar Kaşpirovskinin bir nümayəndələri idi. Bir milləti hipnoz altına saldılar. Hamı inandı. Pulu da naliçni verildi də. Nağd pullar ödənildi ki, biz belədir. Əməkin 50%-ni ödəyəcəyik. Ayın 25-də işə çıxacaq. Hamı inanırdı. 25-i getdik. Müqavilə də yazılıb 25-nə, hamı da müqavilə ilə. Bir nəfər intihası burada bir şey eləmədi ki. Bu nətər holdingdir ki, hamıya pikap verilir, bir dənə yük maşını yoxdur. Bu holding pikap nədir ki? Hamı da pikap, hamıya da pikap söz veriblər, pikap maşını. Bizim tələbimiz nədir? Biz hökumətimizdən razıyıq. Heç bir narazılığımız yoxdur bu hökumətimiz. Sağ olsun, bugünkü günümüzə görə minnətdarıq. Bizim tələbimiz odur ki, bizim şikayətimiz təmin olunsun. Dələduzlar cəzasını aldı, almadı, bizim pullarımız qayıtsın. Hər tələbimiz yoxdur. Yoxsa başqa, biz də mitingə gəlmişik, nə bir şey. Biz aldadılmış vətəndaşlar haqqını tələb edir, hər tələbimiz yoxdur. Yəni burada qadınlar var ki, aldadılan, yaxşı kişilər var ki, qadınlar var ki, eləsi var, daha ki, mən bilirəm, ailəsindən gizlin gedib pul alıb gətirib verib, 400 manat. Nədir ki, gəlib, haradasa dayə işləyəcək, 800 manat pul alacaq. Kreditlə bayınlar. Onun anası bacısı yoxdur mu, o fikirləşmir mi? Və o qadının, o uzun saçlının onun ahın, onu tutmayacaq mı? Onu yiyə bilməz, yiyə bilməz o. Bir adam pulunu yiyərsən, kütlənin pulunu yiyənməzsən. Üzə çıxsın, cəmaatın pulunu ödəsin, keçsin, rahat yaşasın. Keçsin, rahat yaşasın. Yoxsa bu Azərbaycandır. Əsası odur ki, cəmaatın pulunu geri qaytarsın. Bu Azərbaycandır. Bura başqa dövlətlərlə səhv salmasın. Bura Azərbaycandır. Azərbaycandır hər bir qanunsuz hərəkətin qarşısı alınır. Sağ olsun, hökumətimiz, güc strukturlarımız qarşısı alınıb. 2 nəfər saxlanılıb. Proses də davam edir. Yəqin ki, bunlar da qaytarılacaq. Həmin dələduzda cəzasına da çatacaq.
Allah qorusun. Məsələ ilə bağlı qarşı tərəfin mövqeyini işıqlandırmağa hazırıq.